Həmişə məndən soruşurlar. Mən çəkdiyimi bilərək həmişə soruşurlar, sən çəkmisən. Deyirəm, mən çəkmişəm. Bilə-bilə soruşurlar, inanmırlar mənə. Mən Aysun Gümüşüqova, Azərbaycan milli qəhrəmanı Yalçın Nəsirov adına Sərəkən Tam Orta Məktəbin 10-cu sinifində oxuyuram. Gələcəkdə Rəssamlıq Akademiyasına daxil olmaq istəyirəm, yəni arzum budur. Ondan sonra da xarici ölkələrə səyahət etmək və rəsmlərimi orada təqdim etmək, sərgisini keçirmək istəyirəm. Aysun balaca olanda, demək ki 3 yaşında olanda gördüm ki bir dənə qohum var, onun şəklini çəkib. Elə bir ki portret çəkmişdi, 3 yaşlı uşaq nə çəkə bilər. Ancaq ki müəyyən qədər görürsən ki bu çəkib də insan sifəti çəkib. Elə bir ki əli ilə nəsə heykəl düzəldirdi. Elə bir adam sifəti düzəldirdi. Tam da məsəl üçün bir nəfərin imernoid sifəti olmasa da belə də özünə məxsus bir dənə iş görürdü. Ya bir dənə meyvə, ya qumu götürürdü bir dənə şeyin üstündə belə o çəkirdi nəsə. Sonra onun dayısı gəldi bizə. Dayısı gəldi dedi ki, bəs bu Sarada bir dənə yer var, mən onu oraya aparmaq istəyirəm. Götürdük, apardıq. Orada da yəni o qədər də şey deyil, ancaq ki getdi, rəqabət aparırdılar uşaqlarla. Yəni ki onda bu elə bir ki onda həvəs yarandı biraz da, bu başladı işləməyə. İşlədi yavaş-yavaş şükür Allah, indi görürsünüz də onun işlərini. Aysun elə gözləri hər şey deyir bizə. Çox mənalı gözləri var. Biz həm də psixoloq uşağa baxan kimi artıq bilirik ki, bu uşaqda nə var, necə enerji gizlənir onda. Dərsdə çox sakitdir. O da yəqin o istedadla da ola bilər bağlı olsun da o içdə onu yaşasın. Mən ən çox portretlərimdən yaşlı adamlara üstünlük verirəm. Onların üz cizgilərini şəkildə əks etdirmək məncə daha rahat olur, daha maraqlı olur. İclaslarda hər zaman biz qızdan danışanda atanın gözlərinin içi gülür. Hiss olunur ki, valideyn ona fəxr edir. Elə valideynlər var ki, istəmir də, deyir, o maddiyyata görə də mən sənin dalınca düşə bilmərəm, imkan yoxdur səni ora-bura aparmağa. Düzdür, onların da maddi vəziyyəti o qədər yaxşı deyil, amma ki, ata qızına çox böyük dəstək göstərir. Əhali demək olar ki, o fikirdə, əvvəlki fikirdə deyil. Təsadüf adam olar da, yəni ki, 10 dənə evdən birində ola bilər ki, desinlər ki, qız oxumasın. Ancaq qalan o 9 evdə hamı qızını oxutdurmaq istəyir, yəni ki, təhsil də verir ona, çörəkdir. Babam Mingəçevirdə yaşayırdı, yaşamağa məcbur idi. Onun Mingəçevirə gələndə təkcə əlləri idi də, heç nəyi yox idi. Amma o özünə yurd yuva saldı, bostan əkdi, torpaq şumladı və onda nənəm də ona yemək aparırdı gün ortalar. Mən də tək qalırdım, gedirdim, səhra tipliydi, dərələr, təpələr. Quşlarla danışırdım, çəmənlə danışırdım. Hətta fikirləşirdim ki, mən niyə fərqliyəm, mən bunlara oxşamıram, mən başqalarından fərqliyəm. Əlimi torpağa sürtürdüm, görürdüm ki, yox, mən torpaq kimi deyiləm də, fərqliyəm. Yəni, belə bir uşaqlığım keçib. Mən Zeynalova Süreyya İsmail qızı 1957-ci ildə Saatlı rayonunda anadan olmuşam. Və Saatlı rayonunu çox sevirəm, onun tarixini də çox sevirəm. 1983-cü ildə gördüyünüz bu muzeyi mən təşkil etdim. Hal-hazırda 10 mindən yuxarı eksponatımız var. Bu
xalça Muğan adlı Şirvan xalçasıdır. Mənim öz xalçam idi, ailəmizin xalçası idi. Yəni dədədən, babadan qalma bir xalçadır. Çox qiymətli, üzərində elementlər var. Yəni Muğan, itmiş Muğan məktəbinin izləri var burada, amma xalça əslində Şirvanda toxunub. Deməli Muğan xalçaçılı məktəbi həm Qubada, həm Şirvanda ənənələri yaşayır. Gördüyümüz kimi bunun üzərində 8 güşə var. 8 güşə əslində yurd tanrısıdır və gələndə özü ilə dünya ağacı gətirmişdi. Tovuz quşu da bu aləmi qoruyur. Xalça 2006-cı ildə oğurlanmışdı, lakin deməli Interpol tərəfindən tapılıb yenidən muzeyimizə qaytarıldı. Əzimzadəni qutarandan sonra rəssam yox idi rayonda. Məktəbə cəlb elədilər, uşaqlara dərs keçim və çoxlu istedadlı uşaqlar yetirdim. İndi həddindən artıq çoxlu rəssamlarımız var. Təəssüf olsun ki, onlar rayonda qalmırlar, şəhərdə yaşamağa üstünlüyü tuturlar. Amma rayon da maraqlıdır, çox maraqlıdır. Yəni təbiət qoynunda. Ancaq bir şey deyim ki, çox çətindir, yaradıcı adamla heç kim başa düşmür. Yəni bir kompozisiya işləyirsən, onu göstərməyə heç kimi tapmırsan. Mən indi bunları işləyirəm, elə bir yemək pişirirəm və yaxud da paltar yuyuram, belə iş kimi görürəm, özüm baxdım, sonra qoyuram, bir yerə qalır. Yadımdadır, balaca vaxt sən mənə kömək elədin, balaca rəngli karandaşlar alırdıq. Qələm alırdım, urska alırdım, hər şey. Gidib bazardan alırdım, dedim qızım bax, eləsəm olarsan. Çəkirdim, örgədirdim, indi qozarsam. Mənim həyatımda anamın rolu ümumiyyətlə böyüdü. Nəyə görə böyüdü? Çünki bura kənd rayonudur. Mən Əzimzadədə oxumağa hazırlaşanda bütün əmilərim, qohumlarım dedi ki, qız nədir, rəssamlıq nədir? Ancaq mənim anam dedi ki, yox, qız rəssam da olar, kosmosa da uçar və hər şey ola bilər. Nə olsun qızda, istedadı var, qoy dalına düşsün. Böyük müəllim səhnədə dərs keçib. Nə keçdiniz? İnformatika yani. İnformatika? Hı. Yadında bir şey qalıb? Heç nə qalmayıb. Qulaq asmırdın müəllimə. Müəllimə qulaq asırdım. Bəs niyə yadında heç nə qalmayıb? Amma ingilis dili yadımda qalıb. İngilis dili? Hı. Nə öyrəndin? Öyrəndim də deyim. Deyə qulağıma de. Hello. Hello. Hello nədir? Hello sabah. Bu abstraktdır. Təbii ki, mən postimpressionist üsulda işləyirəm. Ondan sonra surrealizmə gəlib çıxır. Ona görə mən də işləyirəm. Burada milliliyi vermək olmur da, ümumbəşəri vermək olur. İcra başçısı söz verdi ki, sənə emalatxana verəcəm. Təbii ki, mən özüm almışdım emalatxana. Dediyim kimi, bir dəfə aldım. Çox gözəl idi, rahat emalatxana idi. İşləmək, hətta yaşamaq da olardı. Sadəcə olaraq ailədə gənc xanım idi. Çox ağır xəstə idi, satmasaydım ölə bilərdi. Ona görə satdım. Birindəki bir balaca uşaq idi. Yetim, valideyn hər ikisi ata-anasız idi.
Getdim, balaca sığınacaq kimi evləri var idi. Dedim ki, niyə bu uşaq belə suya batırıb qoymusan? Dedi ki, yox, bu uşağın təridir. Mən də dedim ki, mən alacağım emalatxananı verirəm sizə. Həyət bacarlı bir ev idi, qəşəng, o uşağın xətrinə o da güzəşt etdim, getdi. Ona görə mənim indi emalatxanam yoxdur və dostlarımın da işləri buradadır. Ondan sonra şagirdlərimin də işləri buradadır. Çoxdur burada olan şey. Gənc Rəssam Dərnəyi də fəaliyyət göstərir. Bu heykəltaraş məhv olub gedirdi. Heyvana zada baxırdı, eləyirdi. Təmiz ruhdan düşmüşdü. Amma mən onu yaradıcılığa həvəsləndirdim. İndi yaradır, çoxlu işləyir. Fikir mübadiləsindən yeni fikirlər doğur. Bu bizim burada hamısı eksponatlarla doludur. İndi sərgiyə da lazım olur deyini. Bunları saxlamışıq, sərgimiz olacaq. Ona görə yığmışam bura. İndi bizim sərvətimizdən pay yumurlar və biz də onu çox səxavətlə hamıya veririk. Yəni istəmirik ki, heç kim əziyyət çəksin. Tarix boyu elə biz belə xalq olmuşuq. Yəni bir tikə çörəyimizi qonşu ilə bölən olmuşuq, eləcə də ermənilərlə. Təəssüf olsun ki, ermənilərin bizim başımıza açmadığı oyun qalmadı. Çox təəssüf olsun. İnsan yaradırsa bir vahid olur və qadın, kişi olmaqla o vaxt və kainatın, yəni Tanrının gücü ilə bu yaranış olur və öləndə də artıq onun spiçka çöpü kimi, yəni qaralıb yer üzünə gedir, yenidən canlanır. Onu göstərmişəm ki, həyat sonsuza qədər davam eləyir. Əgər bəşəriyyət atomla öz axırına çıxmasa, bu dünyada həyat sonsuza qədər davam eləyir. İnsanlar kainatın sirrini öyrənir, axıra qədər öyrənir. Yəni heç okeanları öyrənməyiblər. İndidən deməli özlərinə qəsd eləmək istəyirlər. Yəni budur da, sonsuzluqdadır. Bu kompozisiya Ayana adlanır. Deməli, insan 100 yaşı olsa da, 90 yaşı olsa da ancaq heç kimi yox. Təkcə anasını köməyə çağırır. Burada artıq həyatla vidalaşan bir qocadır. Hətta ölüm yaxınlaşıb, əsassız onun başdaşıdır. Lakin ananı təsvir eləyir. Analar təbii ki, gənc olur, həmişə gənc olur. İnsanlar dünyaya gətirən analar gənc olur. Və o anasının südünə sığınıb hələ də yaşayır. Uşaqlar əməndə baş barmağını yuxarı qaldırır. Bu da təbii ki, o vəziyyətdə dayanıb, doğrudan da insan yaşlaşdıqca uşaqlaşır. Anasının qucağında elə bil ki, bir isti yer tapıb, ruhu burada dincəlir. Ona görə hələ də bu ananın hənirtisinə yaşayır. Mən Hacıyev Hacı, 25 yaşım var. 13 ildir ki, bu rəqs sənəti ilə məşğulam. Hal-hazırda rəqqas və rəqs müəllimi kimi fəaliyyət göstərirəm. Lezinka bizim mədəniyyətimizdir və biz öz rəqsimizlə mədəniyyətimizi qoruyub, saxlayırıq. Yaxşı rəqs eləmək üçün ən ilkin növbədə istək olmalıdır. İstək olsa, hər bir şey əldə eləmək olar. Bura bizim zaldır. Bizim qrupdur, Cigitlər rəqs qrupudur, Lezinkadadır. Bu zal məxsusdur Suvar ansamblinə. Suvar ansamblinə artıq 27 ildir ki, fəaliyyət göstərir. Bu zalda mənim gəncliyim, mənim karyeramın başlanğıcı olub. 2004-cü ildə həmən bu ansambl Suvarın konsertini gördüm. Bu rəqsi görəndən sonra mən fikirləşdim ki, daha mən özümü xəyal elədim səhnədə. İstədim ki, mən də səhnədə çıxım, mən də səhnədə oynayım. Ondan sonra mənim bibim oğlu Tural Səmədov
O məndən daha öncə məşğuldur bu iş sənətlə. Belə düşündüm ki, mən gedim onlardan onu öyrənim. Daha sonra Azərbaycan nəşriyyatında zalımız açıldı. Orada bizim cigitlərin, bizim ansamblin rəqqasları orada dərs keçirdilər. Uşaqlar 1 saat məşğul olurdu, uşaqlar çıxıb gedirdi, mən 3 saat, 4 saat qalırdım, özüm məşğul olurdum. Mənim qabağımda məqsəd var idi ki, mən konsertə çıxış eləyəcəm. Çıxış edir, quruluş verdikləri görüş rəqsi ilə Həci Həciyev və Suna Cəfərli. Böyük səhnəyə çıxanda istər-istəməz insanda həyəcan yaranır. Məsələn, Heydər Əliyev sarayında 2000 nəfər səni izləyir. Əlbəttə ki, böyük bir məsuliyyətdir. Yəni sadəcə olaraq fikirləşdiyim bir şey var ki, tamaşaçı bəyənsin. Hərəkət dalıca hərəkət çalışıram ki, biraz maraq qatım hərəkətə. Hiss edirəm özümdə ki, mən oynayıram. Yəni o deməkdir ki, yəni qarşımda duran tamaşaçıya mən çatdırmaq istəyirəm ki, bu rəqs sənəti, yəni çox gözəl bir sənətdir. Rəqsin öz mədəniyyəti var. Yəni rəqs elə bir şeydir ki, onu yəni hər bir şeyin qaydasında eləməlisən. Necə ki, hər yerin leksikonu var, leksikologiyası var, rəqsin də öz şeyi var, leksikası var. Ona uyğun da yəni hərəkət eləməlisən. Konsertlərdə sırf səhnədə, yəni onların hamısına əməl eləməlisən. Amma sırf toydur, məsəl üçün şənlikdir, elə yerlərdə yəni azadlıq var. ...2016-cı ildən bəri müəllim kimi fəaliyyət göstərirəm. Hal-hazırda 2 zalım var, 70-ə yaxın tələbəmiz var. Onların eləsi var təzə gəlib, eləsi var 1 ilə yaxında gəlib rəqs eləyirlər. Yəni bu tək mənim yetirmələrim deyil, əlbəttə ki, bizdəki əziyyət var. Biz hamımız bir-birimizə kömək edib nail olmuşuq, gəlib çatmışıq bu məqama qədər. Yəni mən heç nəyi tək eləməmişəm. Məndə bu istedaddır deyə, yəni mən özümdə bu istedadı gördüm, mən öz arzuma çatdım və indi öz biliklərimlə paylaşıram uşaqlarımla. Üstəlik, həm toy tədbirləri olur, həm ad günü falan, yəni orada da gedib iştirak eləyirik. Hal-hazırda proqramlaşdırmanı öyrənirəm, IT sferasındayam. İstəyirik ki, orada da uğur qazanaq. Necə ki, rəqsdə qazanmışam hal-hazırda, istəyirəm orada da qazanım. Rəqsi sevirəm deyə mən bu işlə məşğulam. Gərək bir işi sevəsən ki, onun öhdəsinə gəlib, onun pik bir nöqtəsinə çıxasan. Artıq 13 ildir ki, mən rəqslə məşğulam. Bu 13 ildə mən burada yuxuladığım gecələr də olub, dayanmadan məşq elədiyim vaxtlar da olub. Yəni mən çalışmışam, ancaq irəli gedim. Çünki rəqs elə bir şeydir ki, inkişaf elədikcə eləyirsən və dayanmamalısan. Rəqs eləyəndə sən özünü gümrah hiss edirsən. Yəni hər bir əzələmin elə bir nöqtəsi yoxdur ki, işləməsin. Lezinkada azartdır. Azart tələb edir. Bu adrenalindirmi deyim sizə, yoxsa necə deyim? Yəni insan adi bu mahnını eşidəndə öz sümükləri oynamağa başlayır. Ona görə fikirləşirdim ki, mən də yəni bunu özümdən sonraki nəsilə çatdırım ki, yəni bu mədəniyyət var.
Mən Leyla Məmmədova Gəncə şəhərində anadan olmuşam. Hal-hazırda Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasının solistiyəm. Təəssüflər olsun ki, filarmoniyanın içində çəkilişə icazə vermədilər. Ona görə filarmoniyanın qarşısında özüm haqqında məlumat verirəm. 5 yaşım olardı, xalam, qohumlarım, anam, atam hamı oxumağımı dəstəkləyirdi. Amma 1 yaşa qədər. 1 yaşdan sonra artıq mentalitet öz işini göstərdi. Maneələr başladı. Qız uşağı nədir, oxumaq nədir, qonşular tərəfindən qınaq. Amma buna baxmayaraq mən yenə də anamın hesabına musiqi məktəbinə daxil oldum. Gəncə İncəsənət Musiqi Məktəbində təhsil aldım. Oranı bitirdikdən sonra musiqi texnikumunu bitirdim. Ondan sonra konservatoriyada Bakı Musiqi Akademiyasının tələbəsi oldum. Salam. Oy, Leyluşka, salam. Canım. Necəsən? Çox sağ olun. Çoxdan görüşə bilmirik Səməyə. Bir şəhərdə yaşayırıq, amma görüşə bilmirik. Həmişə zanitik, həmişə məşğuluq. Tak. Sizlə hansı mahnını oxuya bilərik? Çoxdan oxumuruq. Həyəcanlanam, amma mən bilmirəm, yadımdan çıxıb yoxsa yadımda qalıb. İnanırsan, heç mənim də elə də yadımda deyil. O mahnılardan ki, belə bir... İstəyirsən o, bu... Хочешь, это Bu gecə gəlmişdin yuxuma, əzizim. Leyla çox ciddi bir ailənin qızıdır. Atasının çox ciddi bir xasiyyəti də var. Böyük səhnəyə demək olar ki, mübarizə ilə mən çıxartmışam Leylanı. Həqiqətən konsertlərimiz olub, böyük konsertlərimiz olubdu. Space kanalının, İctimai kanalının çəkilişləri və o çəkilişlər gecə saat 12-də kimi davam eləyirdi. Leylanı demək olar ki, mən əlimdə aparırdım evlərinə. Mən, yoldaşım, onun atasına belə təhvil verirdik. Onun konservatoriyaya getməsində də nə qədər biz onun atasını demək olar ki, dilə tutmuşuq ki, bu uşaq, bu qız səhnə üçün yaranıb. Həqiqətən də səhnədə onun mənalı gözləri, mənalı baxışları, sərbəstliyi həmişə məni heyran eləyirdi. Həmişə. Həmişə deyirdim ki, bu uşağın yeri, bu qızın yeri konservatoriyadır. Elə məqamlar olurdu ki, konsert olurdu. Həmin o konsertə mən gizlin çıxırdım evdən. Ayaqqabılarımı götürürdüm, sumkaya gizlədirdim ki, yaxud paltarlarımı gizlin evdən çıxırdım ki, xəbərləri olmasın ki, mən oxuyacağam. Bugün konsert olacaq. Mənim vokal sənətində yenidən oxumağa həvəsim Almaniyada yarandı. Niyə? Çünki Almaniyada uşaqdan tutmuş, böyüyə qədər, ev qadınlarına qədər hamının hörməti var vokal sənətinə, opera sənətinə. Deyəndə ki, mən opera müğənnisiyəm, wow eləyir. Yəni fərqi yoxdur. Evdar qadındır, ya həyətdə yatan bomuşdur, ya nə bilim, yəni o qədər dəyər verirlər ki, opera sənətinə, vokal sənətinə. Ona görə hal-hazırda indi mənim Gəncədə ifa edəndə, görəndə ki, auditoriya tam olaraq vokal sənətini anlamır, bu çox pis təsir eləyir. Yəni təəssüflər olsun ki, bizdə vokal sənəti elə də çox qəbul olunmur. Mən
oxumağı ən çox niyə sevirəm? Nə zaman oxumaq istəyirəm, nə zaman həvəsə gəlirəm? O zaman ki, görəndə ki, dinləyici mədəniyyəti var, dinləyici dinləmək istəyir. O zaman okey, lazım olduğunu hiss eləyəndə oxumaq istəyirsən. Amma görəndə ki, dinləyicisən, oxumağın heç onun üçün vacib deyil. Ona görə heç həvəsim ölür də, yəni. Oxumaq istəmirəm. Almaniyaya getmə səbəblərindən biri oldu ki, məsəl üçün, hər bir valideyn istəyər ki, evladı başqa, məsəl üçün, Avropa ölkəsində təhsil alsın, böyüsün. Eləcə də, məsəl üçün, mənim vokal sənətimə görə Avropanı çox belə məsləhət bilirdim özümə ki, ora gedim, daha da öyrənim, daha da inkişaf eləyim. Səbəblərdən biri bu oldu, getməyin səbəbi. Qayıtmağın səbəbi də oldu ki, pandemiya, darıxmaq, Gəncə üçün, vətən üçün darıxmaq hissi, valideynlər üçün darıxmaq hissi bizi oradan bura geri qaytardı. Amma təəssüflər olsun ki, hal-hazırda Gəncədəki olan vokal sənətinə olan münasibət bəlkə də məni yenidən Avropaya geri qaytardı. The bed, my huckleberry friend, Moon River and me. אשרי יושבי ביתך עוד יוכל לחסלה, השם שכחלו, השם שאדוני אלוהיו, תהילה לדוד ארוממך, אלוהי המלך ואבך שמך לעולם ועד. בכל יום אברך ועלה שמך לעולם ועד גדול אדוני, ומעול מאוד ולגלתו אין חקר דור לדור יושבך מעשיך, וגבורתך יגידו עד הרכבות הודיך ודפני נפלאותיך עשיך, וזוך נורתך יאמרו גדולתך סבירנה. Mən Emin Yaşayev 2007-ci ildə Dağ Yahudilərin ailəsində anadan olmuşam. Mənim 15 yaşım var. Hal-hazırda Bakı şəhərində Xabat Oravner məktəbində oxuyuram. 10-cu sinifli şagirdiyəm. Və mən uşaqlıqdan musiqi ilə məşğulam. Musiqi mənim həqiqətən ən sevdiyim bir məşğuliyyətimdir. Və bu ildə Gəncə şəhərində mən ilk dəfə iştirak etdim Milli Yaylaq Festivalında və ondan sonra İsrail səfirli dəstəyi ilə Yahudilərin milli bayramlarına həsr olunmuş konsertdə ilk dəfə iştirak etdim. Bravo! Və bu ildə mən Orta İxtisas Musiqi məktəbini vokal üzrə bitirmişəm. Mən müxtəlif janrlarda oxuyuram. Azərbaycan xalq mahnıları, Yahudi xalq mahnıları. Mənim xoşuma gəlir Öyüp Yaqub, onun fəaliyyəti, onun musiqisi. Mən onu qulaq asmağa çox xoşlayıram. Qız atmısan yenə yanaqlarını, quşlar verir mənə soraqlarını. Qız atmısan yenə yanaqlarını, quşlar verir mənə soraqlarını. Gedək gəzək biz Quba dağlarını, işək onun səri. Qırmızı qəsəbə mənim üçün doğma və əzizdir ona görə ki, mənim valideynlərim burada doğulub başa çatıblar və bizim kökümüz, yurdumuz burada bağlıdır və mən hər tətilimi burada məmnuniyyətlə keçirdirəm. Mənim üçün Dağ Yahudilərinin tarixi çox maraqlıdır və mən hər dəfə bura gələndə köhnə küçələrdə gəzməyi xoşlayıram, köhnə binalara baxmağa çox xoşlayıram mən və o binaların birində mənim valideynlərim evləniblər 2004-cü ildə. Və mən məsəl üçün yayda Qırmızı qəsəbəyə gələndə
Mən hər gün gedirəm sinaqoqa ibadət eləməyə. Çünki o bizim borcumuzdur. Bütün yəhudilər ibadət eləməlidir sinaqoqda. Mən fəxr edirəm ki, yəhudi bəlasıyam və qürur duyuram ki, Azərbaycanın vətəndaşıyam. עושה שלום במרומיו, הוא יעשה שלום עלינו ועל כל ישראל, ואמרו אמן. יעשה שלום, יעשה שלום, שלום עלינו ועל כל ישראל, יעשה שלום, יעשה שלום, שלום עלינו ועל כל ישראל. Мама, я интервью даю, потом позвоню, хорошо? Еще не вышли вы с Кубы? Нет, нет. Ты что-нибудь кушал? Да, давай.